Paşinyan'ın kumarbaz olduğunu diyen Ermeni kampüsü olup Seyim Partners şirketinin baş məsləhətçisi Boston'da yaşayan Artur Martirosyan qeyd edib ki, o kumarxanada Ermənistan mərcə qoyub və məncə indi-indi başa düşməyə başlayıb ki, hansı oyuna girib, Ermənistanı hansı vəziyyətə salıb. Düşünürəm ki, o törətdiyi fəlakətin miqyasını tam və sona qədər dərk edə bilmədiyi üçün belə idi. Matrosyan hesab edir ki, məqam çatanda Azərbaycan məsələnin güc yolu ilə həllinə qərar verəcək. Paşinyan və komandası isə hesab edir ki, Azərbaycan tərəfini xarici təzyiqlərlə nəyəsə məcbur edə bilərlər. Halbuki bu belə deyil. Ermənistan üçün təhlükəli olan da budur. Onun sözlərinə görə Paşinyan öz siyasəti ilə Ermənistanı məhz 2020-ci ilin 44 günlük Qarabağ müharibəsindən əvvəlki vəziyyətə gətirib. Bu dəfə də Azərbaycanın hərbi hərəkətləri pisləməyəcək. Azərbaycan Ermənistanı ərazisini dəyişməyə məcbur edəcək. Artur Matrosyan bildirib ki, Azərbaycanın tələbi yeni ərazilərdir. Həll etməyə çalışdıqları da məhz budur. Yeri gəlmişkən Rusiya bu məsələdə Ermənistana daha yaxşı variant təklif edir. Yol Rusiyanın nəzarəti altında olur. Yəni 9 noyabr sənədinin 9-cu bəndində də bu var. O variant baş verə biləcəklərdən daha yaxşıdır. Rusiya Ukrayna ilə müharibədən qalib çıxanda bizə nə Boril kömək edəcək, nə də biz Mişelə zəng edə biləcək, deyə Matrosyan fikirlərini yekunlaşdırıb.